Bir sual var. Artıq tüklənməyə qadın da olsa, nədən ola bilər? Bir sual da var. Əgər ovulyasiya baş verməsə, nə etmək lazımdır? Bunun nə səbəbi var? Bu iki sualları da birləşdirmək istəyirəm. Onlara cavab bir dəfəlik vereyim. Niyə görə? Səbəbi çoxlu eyni olur. Bir də başlayaq artıq tüklənmə. Əgər qadında tüklənmə kişi formasında artıq olacaq, onda biz ona girsutizm deyirik. Kişi formasında nə demək olar ki? Alt çənədə bir də buxlar başlayır artmağa. Və artıq tüklənmə döşündə yuxarı səhəsində ya da arxasında yuxarı səhəsində çoxlu tüklənmə olur kişi tipdə. Onda girsutizm deyirik. Bunun səbəbi androgenlərin artması. Qarmonlar, kişi qarmonlar androgen bədəndə onda artır. Qadında ümumiyyətlə tüklənmə çox olur. Əllərində, aşağı ətraflarında ya da qarının aşağı hissəsində, arxanın aşağı hissəsində ya da bəzi qadınlar qorxurlar onun gilənin ətrafında olur tüklənmə. O ancaq hipertrixoz deyirik ki, prosto artıq tüklənmə o irsi bir tipdir. Demək olar ki, bu ailəsində irsi anadan gəlmə, çoxlu tüklənmə olur. Amma bu tüklənmə aybaşı pozğunluğu vermir, sonsuzluq bizə vermir. Ondan qorxmaq ehtiyacı yoxdur. Qadın qorxmasın, əgər gülənin ətrafında tək-tək olan tüklər olsa, girsutizm olsa, onda bu aybaşı pozğunluğu verə bilər. Onda ovulyasiya da baş vermir. Əgər androgenləri çoxdur, onda ovulyasiyası baş verməyə bilir. Amma bir səbəbi hiperandrogenliyası nə vaxt ola bilər? Bir var klimaks dövründə, bir var yumurtalığın polikistoz olanda, böyrək üstü vəzin törəmə olanda, beyin törəməsi olanda ola bilər. Bir də çoxlu yumurtalığın polikistoz olanda. Ot yumurtalığın polikistozu olsa, onda ovulyasiya da baş verməyə də bilir. Amma norma daxilində ovulyasiya 1 il ərzində, 4 ay ərzində ola bilər ki, verməyəcək. Ona görə əgər qadın bir dəfə uziyə gəlib onlara desə də bugün bu ayda sizdə ovulyasiya olmayıbsa, ona panikaya özünüzü salmayın. Niyə görə? Ovulyasiya olmaya da bilər. Ona görə bunu nəzərdə saxlamaq lazımdır bir neçə ay ərzində. Ovulyasiyanı biz necə nəzərdə saxlaya bilirik? Ultrasəs müayinəsində bir də bazal temperaturasını ölçməyə. Bazal temperatura ölçürlər düz bağırsaqda, səhər kravatın durmamış vəziyyətə 10 dəqiqə ərzində hər gün, aybaşının birinci gündən başlamaq 3-4 ay ərzində. Niyə görə 3-4 ay ərzində? Necə əvvəlki demiş oldum, ovulyasiya hər ay olmur, olmaya da bilər. Bir də ovulyasiya bir ayda sağ tərəfdə olur, bir ayda sol tərəfdə olur. Bazal temperaturası eyni səviyyədə olsa, onda düzdür ovulyasiya yoxdur. Amma ovulyasiya dövründə bazal temperaturası dəyişir, qalxır və sonra yenidə aşağı düşür. Ovulyasiya olmasa, çoxlu tüklənmə olsa, hormonların yoxlamaq lazımdır.